Mütəbər tədbirimizi açıq elan edirəm. Sözü gözəl söyləmək hər adama nəsib olmaz. Gözəl sözü gözəl danışmaq, bu xüsusi bir istedaddır. Bu istedad şairlərimizdə var. Hədislərdə var, şairlərin bəzilərinin şeirləri hikmətdir. Hikmət Qur'an-ı Kerimin məntiqinə əsasən Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Fəmən utiyəl hikmə fəqət utiyə xeyran kəsira." Əgər kiməsə mən hikmət vermişəmsə, çox böyük bir neymət vermişəm. Allah dünyadan danışanda buyurur: "Məta dünya qəlil." Dünya bütün naz neyməti ilə çox azdır. Hikmətdən danışanda deyir çoxdur. Yəni Allah Teala sizə çox böyük bir neymət verib. Sizlər o gözəl şeirlərimizlə cəmiyyəti düz yola, dürüst yola, düzgün yola hidayət edirsiniz. Harda dünyaya gəlibdir və gözün harda açıbdır, o müqəddəs yerə haqqın uca dərgahı deyərlər. Xəbər alsan bizə Mövla kim olub, cümlə mələkdən Əli Mövladır, Əli ismini billahi deyərlər. Nə mələklər, nə bir aləm, nə bir adəm, hələ xəlq olmamış idi, Əli Mövla özü vardı, adının şöhrəti yoxdu. Biri vardı, biri yoxdu. Siz üçün bir hədis deyim. İmam Sadiq əleyhissalam belə buyurur. Buyurur, bir şairin dilinə şeir çatmamış, o çatmamışdan öncə onun qəlbinə onu çatdıran Ruhul Qudusdur. Allah Ruhul Qudus vasitəsilə sanki ona ilham edir. Bilirsiniz, ilham qapısı açıqdır, vəhi qapısı bağlıdır. İnna uhayna ilə ummi Musa. Biz Musa anasına ilham elədik. Yəni ilham qapısı açıqdır. Şairlərin bəzisinə Allah bunu nəsib edib ki, onlar o ilhamı qəbul edirlər və bizə danışırlar, qəlblərimizi fəth edirlər. Gidən Kəbədə dünya yenə Həvva, nə də Adəm gəlib, nə Məsih, Ruhul Müqəddəs, nə xanım Məryəm gəlib, nə xanım Zəhra səlamullah, nə də xatəm gəlib. Bu fəzilət səndədir tək, ya əmir əl-müminin. Ölləm zibəz əliyini bu dünyaya vermərəm, dammaq gər ölsa, ömrü də sərmayə vermərəm. Töksən də payimə tilay dürr-i aləmi, mən aşıqam əliyə təmənnaya vermərəm. Hər zaman yan, müşkülə düşsəyəm, hər zaman yan, müşkülə düşsəyəm, deyərəm ya Əli. Bəhri qəmdə cinə düşsəyəm, Azərbaycan xalqı dünya xalqları arasında çox xoşbəxt xalqdır. Mənim qənaətimdir. Çünki Allah Teala bu millətə Qur'an-ı Kerim kimi ruhi dəyərlər verib. Və bu günlərim
həmin dəyərlərin sonuncusu, yəni Qur'an-ı Kerim'in mən gəlim bir qeyrətini çəkən və İslamı qəbul edən ilk kişi olaraq İmam Əli Əleyhisselamın bugünkü tədbirinin keçirilməsi də təsadüf deyil. Mən həmişə İmam Əli deyən kimi yadıma birinci Nəsr-ül Bəlağa düşür. Yəni ki, təkcə elə bu əsəri ilə, yəni İslam tarixində böyük iz qoyub gedən demək imamımızın, düşünürəm ki, bu vaxta qədər hamımızın dilinin əzbəri olması da onun elə işıqlı əməllərinin insanların ürəyində yer tapması. Kimdi bilmək bizə vacib Əli ibn-i Əbi Talib? O cür etmişdi vəfa kim? Anıb öz Rəbbini daim, ona Cibril özü xadim, o bəlağətli bir alim, o ədalətli mühakim, demə tək nəfsinə hakim, olub hər cəngidə qalib, Əli ibn-i Əbi Talib. Əli Allahın aslanı, Əli həmdərdi Peyğəmbər, Əlidir ləşkəri haqqın məqamın qaldıran sərvər, Əlidir nautiqi Qur'an, Əlidir şafeyi məhşər, Əlidir heydəri kərrar, Əlidir salqeyi kolsər, Rəsula bi nəzir naib, Əli ibn-i Əbu Talib. Rəsula bi nəzir naib, Əli ibn-i Əbu Talib. Ey qeyrəti dərya Əli, ey qeyrəti dərya Əli, sərdar bi fərva Əli, qurbanın olam ya Əli, Mevla Əli, Mevla Əli, qurbanın olam ya Əli, Mevla Əli, Mevla Əli. Həqiqətən sözün əsl mənasında böyük bir lütfdir, böyük bir neymətdir. Allah bunları sizə verib. Allah sizlərdən razı olsun, Allah sizləri qorusun. Həqiqətən mən özüm dəfələrlə həmişə qulaq asıram, əmərdən şairlərimiz özləri də göndərirlər, sağ olsunlar, oxuyuram. Xüsusi bir zövq alıram. Mən özüm şeiri çox xoşlayan bir insanım. Xüsusi bir zövq alıram. Və sevinirəm ki, Azərbaycanımızda belə gözəl şairlərimiz var. Allah sizlərdən razı olsun. Dən, mən Əlidən, mən Əlidən ayrılmaram. Həsrəti nauri cəhim, vəsləti bağı behişt. Həsrəti nauri cəhim, vəsləti bağı behişt. Lütfü onun lütfüdür, sahibi ehsan odur. Uymaram şöhrətə ada, vermərəm eşqini bada. İki dünya bir olsa da mən Əlidən ayrılmaram. Azərbaycan, Azərbaycan, ana yurdum, ana yurdum, əziz doğmam, yarımsan adınla mən. Gurur duydum, gurur duydum, mənim sınmaz. Vüqarımsa, mənim sınmaz. Vüqarımsa.